1993-cü ildə fevralın 25-nin 26-sına keçən gecə Ermənistan silahlı qüvvələri tərəfindən Rusiyanın 366-cı mod atıcı alayının iştirakı ilə Xocalı şəhəri işğal edildi. Xocalı faciəsi bizim hər birimizin qan yaddaşımızdan heç bir vaxt silməyəcək qədər həkk olunmuşdur. Bu dəhşətli gecə necə silinə bilər yaddaşlarımızdan? Yandırılan evlər, qana qərq olan torpaq, əsir alınan qız gəlinlər, soyuqdan donan insanlar, kimdən yardım diləyəcəyini bilməyən doğmaların meyitləri arasında saçbaş halda burnuxan uşaqlar heç kəsin yaddaşından sığmaz. Bu vəhşiliklərə törədən zalimlər bizim hər birimizin nifrət obyektinə çevrilib. Xalqımız Xocalı faciəsinin qurbanları xatirəsində bir abidə ucaldı, abidə rəmzi mənana daşıyır. Buradakı arzuları gözündə qalan, balasını başı üstə qaldıran bir ananın fəryadı təsvir olunur. Bu abidə vətən ana fəryadıdır. Xalqımız əlbəttə ki, bu faciəni həmişə ürək yanğısı ilə anacaqdır. Bu hərbi təcavüz zamanı Xocalı ağır hərbi texnikadan qüvvətli atəşlər nəticəsində darmadağın edilmişdi və dinc sakinlərə amansızcasına divan tutulmuşdu. Xocalı soyqırımı nəticəsində 63 uşaq, 106 qadın, 70 qoca olmaqla 613 insan qətlə edilib, 8 ailə tamamilə məhv edilib, 25 uşaq hər iki valideynini, 130 uşaq valideynlərdən birini itirib. 76-sı uşaq olmaqla 487 nəfər yaralanıb, 1275 nəfər əsir götürülüb. Əsir götürülənlərdən 150 nəfərinin, o cümlədən 68 qadın və 26 uşağın taleyi hələ də məlum deyil. Azərbaycanın milli qəhrəmanı, tanınmış jurnalist Çingiz Mustafayevin kariyerasında ən vacib missiyası Xocalıda törədilən vəhşilikləri lentə almaq olmuşdur. Əziz xatirəsini hörmət və ehtiramla anırıq. Allah rəhmət eləsin. Azərbaycan xalqının və ümumən insanlığın əleyhinə yönəldilmiş bu son dərəcə ağır hərbi cinayət beynəlxalq miqyasda öz hüquqi siyasi qiymətini almalıdır. 1993-cü ildə Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə fevralın 26-cı Xocalı soyqırımı günü kimi qeyd olundu. Dünyanın bir çox ölkə və şəhərlərində Xocalı soyqırımına aid abidələr var. 2008-ci ildə Hollandiyanın Haqqa şəhərində, 2011-ci ildə Almanyanın Berlin şəhərində, 2012-ci ildə Bosniyanın Sarayeva və Meksikanın Mexiko şəhərində, 2014-cü ildə Türkiyənin Ankara, 2015-ci ildə Türkiyənin İzmit, 2016-cı ildə Türkiyənin İzmir və 2018-ci ildə Türkiyənin Sakarya şəhərində Xocalı soyqırımı abidələri yaradılıb. Xocalı gözləyib gizləyib zaman sihirini, dəyişib dünyanın işamalı, deyəsən yetişir qiyamət günü və qəsiz küləklər əşir Xocalı. Səs gəldi fevralın 26-sı, alqana qərq oldu bulaqlarda su, qəfildən quruldu bir yurt dünyası, bir kəsə çatmadı səsim Xocalı. Ot yağdı, el düşdü köyə təşmişə, nanələr, fəryadlar dirəndi əlşə, Allah da baxmadı bu haqsız işə. Titrədik biz əsilməsin Xocalı, əzəldən əl atıb böhtana şərə, çaqqallar toplaşıb güc gəlir şirə, matəmə büründü yurt birdən-birə, ötüşdü bir qəmli nəsim Xocalı. Nə görüb nənə çəkməyib başın, ot tutdu o üzrə torpağın daşın, dul qalmış gəlinliyin gözünün yaşı, bəs nədə qurudun kəsin Xocalı, demirəm gözündə gələnir yaş, yadıma düşdükcə o gün o savaş, qız ana itirdi qardaşı qardaş, mən necə kiyirim susun Xocalı. Söyləsəm bu dərdim dağlardan ağır, namərdlər yoluma daş dığırladır, dağıldım kənd bə kənd, çadır bə çadır, bəs kimdən inciyim küsüm Xocalı. Uyuyan kəsləri yuxudan ayıl, qəlbimdə alışan həsrəti soyud, qayıt sən yenidən özünə qayıt, bu sevinc qoy olsun bəsim Xocalı. Duz basla yana, layla Xocalın layla. Düşdüm güllə bağına, layla Xocalım layla.
Naməti kim çağırdı? Göydə ölüm yağıdı, dinlən demək ağırdı. Layla xocalım, layla. Daş üstə daşımı qaldı, salamat başımı qaldı, gözümdə yaşımı qaldı. Layla xocalım, layla. Qaçının ovruzun tamı, kim diyandıran şamı, yas eylədim bayramı, layla xocalım, layla. İnsanlara qıymadan güllə ateşinə tutdular, yaşlı uşaq baxmadan yanar oda attılar. Neçə şəhidlər verdik, neçə ana itirdik, neçə illər gözlədik. Könlümüz dərddən yaralı, gözümüz səndən aralı, qəlbimiz düşməndən dağlı, xocalı ay xocalı. Güncələr dərdimiz sona yetər, hər kəs öz yurduna dönər, şəhidlərin ruhu sevinər, xocalı ay xocalı. Sənin uğrunda döyüşməyə hazırıq. Vətən torpağını qaytarmağa hazırıq. Düşmənə hər cür əzab verməyə hazırıq. Xocalı, ay Xocalı. Şəhidlərin qanı yerdə qalmayacaq. Anaların haqqı düşməndən sorulacaq. İgid oğullar səni düşməndən qurtaracaq. Xocalı, ay Xocalı. Dərdim kimi acı yox. Ağrı var, əlacı yox. Ağlamağa apacı yox. Lay lay Xocalı, lay lay. Histi, pastı, qurumdu. Hər üçüstü burun burumdu. Hər tərəf uçurumdu. Lay lay Xocalım, lay lay. Bu torpağın canısan, selə dönmüş qanısan. Sən kimin qurbanısan? Lay lay Xocalım, lay lay. Xocasan xocan hanı, cavansan qocan hanı, tüstülü bacan hanı. Lay lay Xocalım, lay lay. Ağlayın dağlar, ağlayın. Uca zirvələr, ağlayın. Xocalının ah fəryadı kəsməyir, siz də ağlayın. Köksü, sinəni dağlayın. Xocalıya yas bağlayın. Rüyalarda gəlirdilər. Uşaqların qan naləsi, Xocalının fəryad səsi. Dağlar, siz də qan ağlayın. Bu dərdi bir soraqlayın. Ağı desin Azərbaycan, cahan eşitsin səsini, Xocalıdan axan qanı, ağla çəksin qüssəsini. Ağla Azərbaycan, ağla, Xocalını ağla, sinə dağla, qara bağla. Xocalını ağla, ağla Azərbaycan ağa, ağı bitsin, qəzəb gəlsin, yurtdan bir savaş səslənsin, silahlanaq, yaraqlanaq. Düşmən qanına od salaq, xalqım savaşa yollanaq, qan tökməsək, qisas olmaz, kədər, qüssə heç vaxt olmaz. Xocalı qisası səslən, millət savaşa səslən. Şuşanın ətəy qan, balı qan, pətəy qan, düşmanın kötəy qan, layla Xocalım layla, itən çənim olaydı. Bitən dənim olaydı, vətən mənim olaydı, layla Xocalım, layla. Ağla Azərbaycan, ağla, Xocalıya səntiyas bağla, qisas günü yetənə dək, ağı deyib sinə dağla. Ağla Azərbaycan, ağla, Xocalıya sən yas bağla, ağla Azərbaycan, ağla. Qan tökməsək qisas olmaz, kədər, güssə heç vaxt olmaz. Xocalı qisasa səslər, milləti savaşa səslər. Kədər düşüb payına, səndə çətin yayına, hay vermədi kayına. Layla Xocalım, layla, yarı sarıyan hanı, haqdan yarıyan hanı, yurdu qoruyan hanı, layla Xocalım, layla. Ürəyimə bir dərdsən, ay bəlalı Xocalı. Bu dərdini çəkənin yoxdur halı Xocalı, ay bəlalı Xocalı. Qəlbim yanır ot kimi, göz yaşlarım cot kimi, baxma mənə yat kimi, dərd bəlalı Xocalı, ay bəlalı Xocalı.